Ucar rayonunda gənclər evi inşa edilir. Gənclərin asudə vaxtlarının səmərəli təşkili üçün hər cür şəraitin yaradılacağı binanın gələn il istifadəyə verilməsi planlaşdırılır. Ucar rayonunda 3329 kvadrat metr ərazidə inşa edilən gənclər evinin binası 3 mərtəbəli olacaq. Artıq tikintisinin birinci mərhələsi başa çatan binanın zirzəmisində intellektual oyunlar və trenajor zalı yerləşəcək. Birinci mərtəbədə iş otaqları, ikinci mərtəbədə heykəltaraşlıq, rəsim və foto dərnəklərinin olması planlaşdırılır. Üçüncü mərtəbədə isə qonaq otaqları olacaq. Gənclərimiz artıq neçə vaxt səbirsizliklə gözləyirlər ki, yəni başqa rayonlarda var belə bir şey, bizim rayonda da olsun. Və artıq biz özümüz də sevinirik ki, bir çox tədbirlərimizi, gənclər sayəsində bir çox tədbirlər, intellektual oyunlar, vətəndaşlıq sayəsində tədbirlər, seminarlar, konferans zallarında yəni istifadə edə biləcəyik, bir çox tədbiri həyata keçirmək mümkün olacaq. Binanın 2015-ci ilin may ayında istifadəyə verilməsi nəzərdə tutulub. Gənclər evinin inşa edilməsində məqsəd gənclərin asudə vaxtını daha səmərəli təşkil etmək, onları pis vərdişlərdən uzaqlaşdırmaq və idmanı olan maraqlarını daha da artırmaqdır. Elnar İbrahimova, Bəhruz Musayev, Sənan Səlimov, Ucar.